Heç nə, inşallah şurada. Nə deyim, döyüş olsa da, növbət tapşırıq olsa da sağ-salamat qayıdarıq. Amin. İnşallah. Amin. Evimizə, eşiyimizə oturaraq bir stolda baxarıq abi videolara. Amin. Bilərik ki, döyüş fikirləşirdik. İkinci döyüş də gəldi, keçdi. Əskər vətən əmanəti, yurd əmanəti. Əskər ocaq əmanəti, od əmanəti. Əskər vətən əmanəti, yurd əmanəti. Əskər ocaq əmanəti, od əmanəti. Şehitlerin geri dönme, son galebe çalınmasa, silahınla sen öyünme, son galebe çalınmasa, silahınla sen öyünme. Əskər vətən əmanəti, yurd əmanəti. Əskər ocaq əmanəti, od əmanəti. Əskər vətən əmanəti. Benim hayallerim vardı. Benim öz dünyam vardı. Benim sevdiğim vardı. Şəhid olsaq bir dənə vəsiyyət deyim, bir necə deyim, fikir deyim, qoyub getdiyimiz bir şey ola bilər ki, heç olmasa unutmayın da, şəhidlərimizi unutmayın, qazilərimizi unutmayın. Getdik, görüşərik inşallah. Allah'a emanet olun. Allah'a emanet olun. Hakkınızı helal edin. Sağ olun. Sağ olsun. Benim çok deyilecek sözlerim vardı, yüreğimde kaldı. Benim bir vatanım var, Azerbaycanım, doğma diyarım. Ana, ben şehit oldum. Evim bir dənə oğluydu deyə çox əsirgiydim, çox çətin yerlərə qoymaq istəmirdim, əsirgiyib. Hər ana necə olur, mən də elə deyirdim ki, çətin yerlərə getmə, amma öz qaçırdı ki, çətin yerlərə. İdman Akademiyasına, instituta girdi, dedim ama qurban olum, o instituta girdim də, sən arzumu reallaşdırdım deyə, amma xüsusi təyinatlara gedib işləyəsiyəm, o arada oxuyasıyam. O arzunu da elədi, amma yarımçıq qaldı. İsmail Səmədov var, Lahişdən bizim oğlumun əskərlik komandiriydi. O komandir ona demişdi ki, bana kişi sözü ver, biz mənim qisasımı alacaqsan. Onun arzusunu yerinə yetirmək üçün dala işə qayıtdı. Vətən, vətən sağ olsun. Vətən, vətən sağ olsun. Vətən, vətən sağ olsun. Vətən, vətən sağ olsun. Turan vallahi vətən üçün, mənim üçün qəhrəman oğlu oldu. O həmişə arzusu o idi ki, xüsusi təyinatlı qüvvələrdə xidmət eləsin. Ona görə qürur duyuram. Ona görə ki, fəxr edirəm. O bizi yox, vətənin seçdi. Hayallerim vardı.
Benim öz dünyam vardı.